Deməli, bu gün mən alma sirkəsi, su və sodanın birlikdə qarışığının faydalarından və özümün də apardığım bir laborator nəticələrin sonuçlarından bildirəcəm. Deməli, 1 litr suya bir xörək qaşığı alma sirkəsi, bir çay qaşığı soda qarışdırıb gün ərzində içilir. Mən bura gəlməzdən əvvəl işdə, laboratoriyada bunun laborator nəticələrinə baxdım. Deməli, pH dəyəri 7 olan suya bir xörək qaşığı alma sirkəsi qarışdırdıq, pH-ını ölçdük. Alma sirkəsi qarışdırandan sonra düşdük pH 3,4-ə. Sonra 1 litr suya bir xörək qaşığı bu dəfə alma sirkəsi qarışdırdıq, ikinci bir çay qaşığı soda qarışdırdıq. Və bu zaman pH qalxdı 8,2-yə. Və bundan sonra 1 litr suya bir xörək qaşığı alma sirkəsi qarışdırdıq, bir çay qaşığı soda qarışdırdıq və bundan sonra ölçdük, düşdü, oldu 7,4-ə. 7,2. 7,4. 7,4. Hə, deməli burada bu 7,4 nə deməkdir? 7,4 zəif qələvi deməkdir. Yəni içdiyimiz həmin 1 litr su zəif qələvi deməkdir. Və zəif qələvi olmaqla paralel sirkənin özündə daşıdığı bütün müsbət, belə deyək, faydaları insan orqanizminə ötürür. Sirkənin və sodanın faydaları nədir? Birinci növbədə sirkənin faydasından danışım ki, sirkə ümumiyyətlə Peyğəmbərimiz s.ə.v.in dövründən bu yana tutmuş, Hipokratın dövründən bu yana tutmuş bütün, belə deyərdim ki, alimlərin faydalı bir yiyəcəkmi, faydalı bir eliksirmi, faydalı bir maye halında biz insanlara çatdırılıb. Hətta Peyğəmbərimiz s.ə.v. hədisdə deyir ki, sirkə olan ev kasıb deyil. Yəni, sirkə varsa evdə ən azından Artıq çörəyi idarə edəyim. sirkəyə bəli qarışdırıb yiyə bilərlər. Allah sirkəyə bərəkət versin. Hipokrat deyib ki, mənim tanıdığım ən gözəl müalicələrdən, müalicələrin ən başında gələn vasitə sirkə ilə müalicədir. Yəni, bu dərəcədə alimlərimiz sirkəyə önəm verib. Həqiqətən də sirkə möcüzəvi bir, belə deyək ki, qarışımdır. Sirkə metabolizmanı sürətləndirir. Sirkə istifadə edən insanlarda yavaş-yavaş piylər başlayır əriməyə. Məsələn, qaraciyər piylənməsindən əziyyət çəkən insanlar üçün ən gözəl vasitə gündə 2 xörək qaşığı alma sirkəsinin qəbuludur. Çox gözəl təsir eləyir. Yüksəlmiş xolesterinli, yüksəlmiş trigliseridləri, yüksəlmiş ümumiyyətlə xolesterinin, belə deyək, sələflərinin hamısını tək alma sirkəsi qəbul etməklə aşağı salmaq olur, çox gözəl də salmaq olur. Ümumiyyətlə, məsələn, mənə kök adamlar müraciət edəndə ki, arıqlamaq istəyirəm, birinci növbədə onlara təyinatım olur alma sirkəsi. Niyə? Alma sirkəsi insanı faydalı olaraq arıqladır. Yəni, alma sirkəsi içən insan depressiya düşüb arıqlamır. Yavaş-yavaş, yavaş-yavaş. Hər ayda 3 kiloqram, 4 kiloqram, 4 kiloqram yarıma qədər arıqlayır və çox sağlam arıqlayır. Və bu, onun psixologiyasına təsir eləmir. Bundan başqa, alma sirkəsi bağırsaqlara təsir eləyir, bağırsaqların hərəkət funksiyasını artırır. Və hərəkət funksiya artırsa, bu zaman deməli metabolizma sürətlənir və bundan sonra insanda çöp gedir, insanda bağırsaqlarında yığılmış artıq şlaklar təmizlənir və orqanizm belə deyək ki, təmizlənməsi prosesi gedir. Biz məsələn indi artıq yay gəlir. Hər bir insan deyərdim ki, yayda normal şəkildə bir 1 litr suyu qəbul edir. Əgər o insan 1 litr artıq su qəbul eləmirsə, normal insan deyil deməli, yayda, ən azından yayda. Və biz bu qəbul etdiyimiz suyu, 1 litr suyu, səhər-səhər belə deyək ki, 1 litr butulka götürüblərsə, bura bir çay qaşığı soda qarışdırır, bir xörək qaşığı da alma sirkəsi qarışdırır, götürür qoyur yanına, bunu gün ərzində, bütün gün ərzində istifadə edir. Və bunu bütün gün ərzində istifadə edir, bədəni yavaş-yavaş, bədən mühiti yavaş-yavaş burada qələvələşir. Bütün bədən orqanizmi təmizlənir, beyin qan dövranı yaxşılaşır, qarın piyləri əriyir, metabolizma sürətlənir, çöp götürülür, qızdırma götürülür, mədə ağrıları götürülür, bağırsaq ağrıları götürülür, kolit müalicə olunur, qaraciyər ətrafı piylənmələr aradan qalxır, beynin qidalanması yaxşılaşır, beynə çox gözəl təsir eləyir. Damarların içərisini alma yavaş-yavaş alma sirkəsi təmizlədiyindən mikrosirkulyasiya yaxşılaşır. Məsələn, görürsüz adamlar var, deyir ki, əlim, ayağım soyuq olur, həmin o soyuqluq aradan qalxır. Alma sirkəsinin tərkibindəki pektinlər hamısı bizim bədənimizə yavaş-yavaş toplaşmağa başlayır və bundan sonra əzələlərdə əmələ gəlmiş qızolmalar, hansı ki insanlarda durur-oturur baldırlarda, ayaqlarında müəyyən hissələrində qızolmalar olur, əllərində, ayaqlarında keymələr olur, bunlar yavaş-yavaş keçir.
Deməli, mənim bir xəstəm var idi, Raynaud sindromu xəstəsi idi. Bu Raynaud sindromu bilirsiniz ki, ayaqlarda, daha çox əllərdə soyuq olanda göynəmələr olur. Və bu, o dərəcədə göynəmələr olur ki, artıq bəzi insanlarda hətta o göynəmə o dərəcəyə çata bilir ki, əlin kəsmək məcburiyyətində qala bilir həkimlərimiz. Ona görə, yəni çox ağır bir xəstəlikdir. Əsasən də soyuğa bu insanların heç bir davamiyyəti yoxdur. Mən bu qarışıqdan yazdım, təyin elədim və bu qışı çox gözəl keçirdim. Mən deyir, həyatım boyu bu qış qədər rahat bir istifadə keçirməmiş. Bəli. Yəni, bütün orqanizm üçün faydalı, həqiqətən faydalı bir qarışımdır. İnsanlarımız istifadə edəndən ən azı bir həftədən sonra yavaş-yavaş bunun faydalarını görməyə başlayacaqlar. Bu qədər. Çox sağ olun, təşəkkür edirəm. Kalsiumun azlığı üçün də, ümumiyyətlə, sümük boşluğu xəstəliklərindən əziyyət çəkən insanlar üçün də çox faydalıdır. Doğru deyil, niyə deyil, mən deyim. Deməli, təsadüfü deyil ki, ev şəraitində sirkə qoyan adamlar adətən nə edirdilər? Görürsünüz ki, bir stəkan onun içində arpa atırdılarsa, Arpa atırlar, bəzi adamlar mismar atır. Mismar atır. Dalıcan fikir verimini atırdılar. Heyvanın aşığını atırdılar, sümüyünü. Sümük də atırdılar. Mən həmişə düşünürdüm ki, ay Allah, bu aşığın bura nə dəxli var, niyə atırdılar? Tapdım onun səbəbini. Çox uzun müddət, demək, hər dəfə sirkədən o aşığı çıxardırdım, mən də atdım ki, görüm nə olacaq. Aşığı çıxardanda baxdım ki, onun o üzündəki sinavial qışa ki var, o ərməyə başlayır. Artıq bilirlər ki, sirkə baş verib, o ərməyə başlayanda sirkə başlayır, onu çıxardırlar. Bəli, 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 düzdür. Hazır bir laboratoriyadır. Bəli. Yəni, çox mağlıdır. Onun daha çox sadəsi, adi kənd yumurtasının qabıqlarına, bir yumurtanın qabıqlarını qırılır, qarışdırılır alma sirkəsinə. Yumurta qabıqları nə çökür, nə qalxır. Qalxır, düşür, qalxır, düşür. 1-2-3 gündən sonra yumurta tamamilə ərir. Tamamilə onun ərçində ərir. Və bu, həmin kalsiyum, yumurtanın tərkibində 90% qədər kalsiyum, alma sirkəsində həll olunmuş səviyyədə olur. Həmin alma sirkəsində qəbul edəndə artıq kalsiyum ehtiyacı aradan qaldırılır. Ümumiyyətlə, yumurta qabığı qarışdırılmadan belə, alma sirkəsinin tərkibində kalsiyum, kalium, A vitamini, B qrup vitaminləri və zəngin pektinlər var. Bunlar hamısı insan orqanizm üçün faydalı bir qida vasitələr. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun.